Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. Hər bir ailəyə 300 manat verilsin. Yeni Sabah.az xəbər verir ki, bunu kənd təsərrüfatı üzrə iqtisadçı ekspert Vahid Məhərrəmov Qaynar İnfoya açıqlamasında deyib. Onun fikrincə, bu təklif Qurban Bayramı ərəfəsində bütün ailələrin sevincinə səbəb olar. İyul ayı üçün əhaliyə yardım verilməyib. Avqust ayını da daxil etməklə, hər bir ailəyə heç olmasa 300 manat yardım edilsin. Biz desək ki, gətirilən heyvanlar və əti ucuz satılsın, bu alınmayacaq. Kəndlilər çalışır ki, ildə bir dəfə normal gəlir əldə edib, öz problemlərini həll etsin. Onsuz da, ildə bir dəfə əldə olunan gəlirdən problem əldə etmək mümkün deyil. Yəni, bu bahalılıq dövründə onlar da əldə etdikləri qazancla öz ailəsinin sosial durumunu təmin etsinlər. Azərbaycanda ət istehsalı baha başa gəlir. Bunun da səbəbi var. Örüş əraziləri əkin sahələrinə verilib, ot qıtlığı yaranıb. Otun, yemin qiyməti bahadır. Xaricdən gətirilən heyvanlar da monopoliyadadır. Əksəriyyəti yüksək vəzifəli adamlardır. Onların da iştahı böyükdür. Odur ki, əti ucuzlaşdırmaq mümkün olmayacaq. Ekspert hesab edir ki, bu bayramda dövlət mütləq addım atmalıdır. Bu, istehsalı stimullaşdıracaq. Əhalinin durumu çox pisdir. Pandemiya dövründə əhalinin bir hissəsi işə çıxa bilmir. Xüsusi xidmət sahələrində çalışanlar və əhalinin işsiz hissəsinin heç yerdən gəliri yoxdur. Ən yaxşı çıxış yolu hər ailəyə 300 manat yardım etməkdir. Bu da problem deyil. Ölkədə 2 milyon ailə var. Məncə, bu ən yaxşı təklif ola bilər. İyulun 12-sində başlamış və 5 gün davam etmiş Tovuz döyüşlərində General-Mayor Polad Həşimovun öldürülməsindən sonra Azərbaycan cəmiyyətində onun ölümündə 3-cü ölkənin, xüsusən də Rusiyanın rolu olması barədə ittihamlar səsləndi. Azərbaycanda yüksək rütbəli bir hərbiçinin ölümündə Rusiyanın adı ilk dəfə hallanmır. Bundan əvvəl də bəzi yüksək rütbəli hərbiçilərin ölümündə çoxlarının dilinə dərhal Rusiya gəlmişdi. Polad Həşimovun ölümü ilə bağlı yerli mediyaya danışan bəzi keçmiş hərbiçilər iddia ediblər ki, Polad Həşimovun öldürülməsində istifadə olan dəqiq silahlar Ermənistan tərəfində yoxdur və onlara kənar tərəfdən yardım edilib. Kənar yardım dedikdə isə bir çox təhlilçilər Rusiyanın adını çəkir, amma bəzi ekspertlərə görə Rusiyanın Qafqazda maraqları olsa da, onun regiondakı rolu həddindən artıq şişirdilir. General-leytenant Raylı Zayev 2009-cu ildə evinin önündə qətlə yetirilib. Onun öldürülməsindən 11 il ötməsinə baxmayaraq, Azərbaycan Hərbi Prokurorluğunun mətbuat xidməti General Raylı Zayevin qətli ilə bağlı istintaqın bir nəticəyə gəlmədiyini bildirir. Qurum yalnız onu bildirir ki, generalın qətlinə görə bəzi şəxslər həbs olunub, amma qətlin səbəbləri və istintaqın nə zaman yekunlaşacağı ilə bağlı məlumat verilməyib. 2019-cu ildə pilot polkovnik leytenant Rəşad Atakişiyev Xəzər dənizində MiG-29 qırıcı təyyarəsi ilə təlim keçdiyi zaman həlak olub. Onun təyyarəsi və nəşinin bir il əvvəl tapılmasına, təyyarənin qara qutusunun aşkarlanmasına baxmayaraq, araşdırmanın nəticələri ictimaiyyətə təqdim edilməyib. Azərbaycan Hərbi Prokurorluğunun mətbuat xidmətindən bildirilib ki, polkovnikin həlak olması ilə bağlı hələ də araşdırma aparılır. Bu il iyulun 13-də Ermənistan-Azərbaycan sərhədinin Tovuz istiqamətindəki döyüşlərdə General-Mayor Polad Həşimovla birgə bir polkovnik, 2 mayor və 2 əsgər də həyatını itirib. Hərbi prokurorluq Polad Həşimovun və digər yüksək rütbəli hərbiçilərin həlak olması məsələsində 3-cü ölkənin rolunun olub-olmaması barədə suallar cavablandırmayıb. Azərbaycan Müdafiə Nazirliyi isə General-Mayor Polad Həşimov və onunla birgə həyatını itirən digər yüksək rütbəli hərbiçilərin hansı şəraitdə həlak olması ilə bağlı təfərrüatı açıqlamayıb. Keçmiş Milli Təhlükəsizlik əməkdaşı İlham İsmail Azərbaycanda baş verən istər hərbi, iqtisadi, istərsə də siyasi hadisələrdə Rusiyanın adının hallanmasında qeyri-adi heç nə görmür. Rusiya Azərbaycandan getməyib. Hesab etsək ki, biz müstəqillik əldə etmişik. Yox, bu belə deyil. Rusiya 1805-ci, 1818, 1828-ci ildə Azərbaycana gələndən bəri hələ də buradadır. Rusiyanın burada tarixi kökləri var və o çalışır ki, Cənubi Qafqaz siyasətində Azərbaycanı öz təsiri altında saxlasın. Qarabağ məsələsi də burada onun ən böyük huzurudur. Bu, Azərbaycana təzyiq vasitəsidir. İlham İsmayıla görə, hər hadisədə Rusiya amilini xatırladan elementlər olduğundan şübhələr bu ölkəyə yönəlir. O xatırlayır ki, Azərbaycan rəsmi mənbələri 2016-cı il aprel döyüşlərinin Rusiya Müdafiə Nazirinin təsiri ilə dayandırılmasını bəyan etmişdilər. 2016-cı ildə baş vermiş 4 günlük aprel döyüşləri zamanı onlarla zabit və əsgər həlak olmuşdu. Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov 2017-ci ildə Rusiyanın RİA Novosti İnformasiya Agentliyinə müsahibəsində 2016-cı ilin aprel döyüşlərini nəzərdə tutaraq demişdi ki, Ermənistan döyüşlərin ikinci günündən Rusiyanın müvafiq qurumlarını vasitəçilik işinə cəlb ediblər. Məsələn, Rusiyanın Müdafiə Naziri, ordu generalı Sergey Şoğdu mənə zəng etdi. O dedi ki, bu işi dayandırmaq lazımdır, ölkə rəhbərliyi bu barədə danışacaq. Həmçinin Rusiya Silahlı Qüvvələrinin baş qərargah rəisi, ordu generalı Valeri Gerasimov bizim baş qərargah rəisinə zəng etdi, Zakir Həsənov bildirmişdi.
İlham İsmailın fikrincə, Tovuz döyüşlərində olan hərbi əməliyyatlar hər iki ölkəyə də mesaj xarakteri daşıya bilər. Amma da şübhə yaranır ki, necə olur general döyüş mövqeyində dəqiq nöqtə atəşi nəticəsində vurulur. Beynəlxalq Böhran Qrupunun eksperti Zavuş Şiriyev deyir ki, yüksək rütbəli hərbiçilərin ölümündə Rusiyanın adının hallanması heç bir rəsmi formada ifadə edilməyib. Onun sözlərinə görə, Rusiyanın adının general-mayor Polad Həşimovun ölümündə çəkilməsinin birinci səbəbi odur ki, qonşu ölkədə son hadisələrin qızışdırılması ilə bağlı müxtəlif şərhlər eşidilir. Bu şərhlər siyasi ekspertlər, analitiklər tərəfindən səsləndirilib. Səslənən rəylər arasında Rusiyanın, xüsusən enerji layihələrinə zərbə vurmaq məqsədi kimi şərhlər olduğuna görə cəmiyyətdə bu məlumatları eşidir və burada Rusiyanın barmağını görürlər, Zaur Şiriyev deyir. Ekspert baş verənlər də başqa səbəb görür. 1994-cü ilin atəşkəsindən sonra Azərbaycan ilk dəfə generalını döyüş bölgəsində itirib. Rusiyanın barmağının olmasının görülməyində ikinci ən böyük səbəb odur ki, insanlar Ermənistanın buna hərbi cəhətdən gücü çatmayacağını düşünürlər. Düşünürlər ki, Ermənistan o qabiliyyətə malik deyil ki, bu dəqiqliyi həmin şəxslərin yerini müəyyən edib və onları vursun. Zaur Şiriyev deyir ki, insanlar Ermənistanın bunu tək başına edə bilməyəcəyi qənaətinə gəliblər və bu fikir uzun illər formalaşıb. Ehtiyatda olan polkovnik Üzeyir Cəfərov, Ermənistanın Azərbaycan torpaqlarının işğalına dəstək verən ölkənin Rusiya olduğunu və bu səbəbdən də onun adının hallandığını deyir. Amma o, general Polad Həşimovun həlak olmasında səslənən iddialar ilə razı deyil və bunu döyüş itkisi hesab edir. Orada hansısa başqa gücün axtarılması barədə absurd fikirləri bölüşmürəm. O çox təcrübəli idi və imkan verməzdi ki, düşmən onu belə şəraitdə aradan götürsün. Müxtəlif maraqlar ola bilər. Hər gündə general ölmür. Amma o özü gedib, tabeliyində olan zabitlərlə birgə ön xəttə çıxıb. Polad Həşimov 2016-cı ildəki döyüşlərdə də ön xəttə xidmət edib, Üzeyir Cəfərov əlavə edir. Hərbi məsələlər üzrə ekspert general Raylızayevin ölümündən uzun müddət keçdiyini və bu barədə müxtəlif versiyalar səsləndirildiyini, indi nəsə deməyin çətin olduğunu söylüyor. Amma o, MiG-29-da Xəzər dənizinə düşərək həlak olan Rəşad Atakişiyevin ölümündə Rusiya amilinə inanır. Rəşad Atakişiyevin uçuş ərəfəsində Rusiyanın Cənub Hərbi Dairəsinin elektron hava hücumundan müdafiə qoşunları təlim keçiblər. Burada Rusiyanın təsirinin səhvən və ya bilərəkdən olması ehtimalını istisna etmirəm, Üzeyir Cəfərov deyib. Gürcüstan Baş Nazirinin xarici siyasət üzrə köməkçisi olmuş, siyasi şərhçi Tornike Şaraşenici hesab edir ki, bəzən Rusiyanın rolu həddindən artıq şişirdilir. Amma buna baxmayaraq, Rusiya Qafqaz bölgəsində əsas oyunçudur. Onun fikrincə, bu regionda qeyri-adi nəsə baş verəndə, bölgədəki ən böyük güc olduğu üçün Rusiya günahlandırılır. Rusiyanın Gürcüstan və Ermənistanda hərbi bazaları var, Professor Şaraşenidze deyib. Tornike Şaraşenidze Azərbaycan generalının ölümünü döyüş qəzası kimi qiymətləndirir. Rusiya bilsə belə Ermənistana informasiya verməz. Onlar indi Ermənistanı, Paşinyanı cəzalandırırlar. Ruslar indi tələsmirlər. Onlar indi ermənilərin ərazi itirməsini istəyirlər və siz bilsiz gücsüzsünüz mesajını vermək istəyirlər, Tornike Şaraşenidze bildirib. Türkiyədə yaşayan, Qafqaz məsələləri üzrə şərhçi Fehim Taştekin Azərbaycanda Rusiya ilə bağlı səslənən iddiaları dəstəkləmir. Heç kim bu iddiaların doğru olduğunu deyə bilməz. Azərbaycan elitasının Moskva ilə əlaqələri möhkəmdir. Azərbaycanın NATO ilə, ABŞ-la əlaqələrinin Rusiyanın narahat edəcəyi ölçüdə olduğunu düşünmürəm. Cənab Taştekin hesab edir ki, münaqişənin indi alovlanmasında hər iki tərəfin öz marağı var və Rusiyanın burada birbaşa rolunu axtarmaq doğru olmazdı. İşin təbii tərəfindən baxsaq, burada atəşkəs olmasına baxmayaraq, müharibə davam edir. Ardasa ildə 200-300 atışmanın olduğu bölgədən danışırıq. Burada olanlar çox da qeyri-adi deyil. Son illərdə Azərbaycan tərəfindən məsələnin hərbi həllindən başqa çıxış yolunun olmaması barədə də fikirlər səslənir. Ona görə də Rusiyaya baxmamışdan əvvəl tərəflərin öz aralarında olan gərginliyin nə qədər adiləşdiyini söyləyə bilərik, Fehim Taştekin deyib. O bildirib ki, Rusiyanın bu münaqişədə əldə etdiyi üstünlüklər var və o bu bölgədəki hadisələrə heç vaxt biganə qalmayıb. Son atışmada da Rusiyanın nüfuzunun mübahisələndirildiyi yer daha çox Ermənistandır. Paşinyanın iqtidara gəlməsi və Avropaya inteqrasiya məqsədi güdməsi Rusiyanı daha çox narahat etdi və ciddi polemika əmələ gəldi. Bu məsələdə Rusiya Paşinyanı yola gətirməkmi istədi? Bu sual soruşula bilər, Taştekin bildirib. Bu ilin yanvar və iyun aylarında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Sosial Müdafiə Fondunun gəlirləri ötən ilin eyni dövrü ilə müqayisədə 449 milyon manat və ya 21% artaraq 2 milyard 558 milyon manat təşkil edib. Yeni Sabah.az xəbər verir ki, fondun məcburi dövlət sosial sığorta haqları üzrə daxil olmaları keçən ilin eyni dövrünə nisbətən 434,3 milyon manat və ya 34,2% artaraq 1 milyard 703 milyon manat olub. Daxil olmalarla bağlı yarım illik proqnoz büdcə təşkilatları üzrə 110,1%, qeyri-büdcə sektoru üzrə 117,3% icra olunub. Pensiya təyinatının şəffaflaşdırılması əsassız pensiya işlərinin ləğvi nəticəsində illik 238 milyon manata qənaət edilib. Son 2 ildə əhaliyə ödəniş
Son 2 ildə əhaliyə ödənişlər 1,2 milyard manat artsa da, şəffaflığın təminatı və fəaliyyətin optimallaşdırılması istiqamətində görülən tədbirlər nəticəsində fondun gəlirlərində transfertin payı son 2 ildə 38%-dən 26%-ə inib. Bu ilin birinci yarım ilində Dövlət Sosial Müdafiə Fondunun fəaliyyətinin optimallaşdırılması üçün aparılan islahatlar çərçivəsində fərdi uçotun və mühasibatlığın sosial ödənişlərinin mərkəzləşdirilməsi təmin edilib. Ötən dövrdə 85 mindən çox şəxsə məmur vətəndaş təması olmadan, heç bir sənəd təqdim edilmədən elektron qaydada pensiya, müavinət və təqaüd təyinatı aparılıb. 324 min şəxsə isə elektron arayış verilib.